sıkıntıların aradan kalkması için duha namazı. Yani duha namazı 2 rükatta kılmak olar, 4 dolar, 6 dolar, 8 dolar. Bakın ne deyir Qüdsəs Ucalta? Yəbni Adəm, ey Adəm evladı. Deyir ki, günün əvvəlində 4 rükat kıl ki, günün sonuna qədər səni qoruyum. Sənin üçün kifayət olum. Yəni, səni öz qorumam altına alım. Bu hansı namaza aiddir? Duha namazına aiddir. Yəni, günün əvvəlində kıl ki, günəş tam çıxdı, ta gün orta namazına bir 20 dəqiqə qalmışa qədər. Qıl ki deyir, günün sonuna qədər, yəni sənin sıxıntını aradan qaldırır. Baxın, Mədinə şeyhlərindən birisidir, bugün dinlədim onu. İstədim sizlərlə bölüşüm. Deyir, bir gün bir nəfər gəldi mənim evimə. Bugün də Peyğəmbərimizin məscidində dərs deyənlərdən birisidir. Deyir ki, bir gün bir nəfər gəldi, dedi ki, ey şeyh, çox sıxıntıdayam. Sabah məktəb başlayır, yəni uşaqlarıma cibinə xərcli qoyacaq, məktəb məsrəfləri yoxdur. Yəni, xərci yoxdur. Subhan, mən neyiniyim? Hər şey əlimdən çıxıb, borca düşüb, maşını, malı, mülkü. Dedim, gəl, mən sənə gözəl bir yol öyrədim. Dedi, nədir o? Dedim, amma edəcəksən? Dedi, edəcəm. Dedim ki, duha namazı qıl dötürkən. Dedi, mən deyirəm, sabah pulum yoxdur, sən mənə deyirsən, dötürkən duha namazı qıl. Dedim, sən duha namazına davam elə. Çünki Allah vəd edir. Günün əvvəlində deyir, 4 rükət qıl ki, günün sonuna qədər nədir? Sənin ehtiyaclarını aradan qaldırım. Sıxıntını aradan qaldırım. Deyir, o insana onu başa saldı, getdi deyir. Düşünün. Dedim ki, sən bir davam elə də, bir səbirli ol, davam elə. Bir təcrübə elə, ibadət elə. Görək, əgər dedim, faydası olmasa gələrsən mənim yanıma. Getdi deyir, 7 ildən sonra mənə zəng elədi deyir. Deyir, Allah and olsun ki, 7 ildir deyir, duha namazını tərk etmirəm. Deyir, nə faydasını gördün? Deyir, yadıma gəlir, şeyx sənin yanıma gəlində deyir, ağlayıb üzülürdüm ki, maşınım yoxdur deyir. İndi maşınımın qiyməti 100 min dollardır deyir. Filan şəhərdə aeroport dikilir, bilirsən, deyirəm, hə, deyir, onun bütün tenderləri məndədir deyir. Allah vəd eləyir. Sən günün əvvəlində qıl ki, mən də günün sonuna qədər nədir? Sənin neyiniyim? Qoruyum.